Bir pəncərədən yararlandığımız dost xidmətlərindən danışacağıq. Bütün Bakının rayonlarında belə dost mərkəzi təşkil olunsun, cəmiyyət incidilməsin. 2020-ci ilin oktyabr-noyabr aylarında Dost Agentliyinin Qarabağ proqramını hazırladıq. Gənc Dostlar proqramına 32.446 nəfərdən çox şəxs müraciət etmişdi. 2022-ci ildə Virtual Dost Mərkəzi platformasının hazırlanaraq istifadəyə verilməsi nəzərdə tutulur. Hal-hazırda dost mərkəzləri yaranır və artıq göstəriş vermişəm ki, Naxçıvanda da dost mərkəzi yaransın və sosial təminat sahəsində də, pensiya təminatı sahəsində də bu da növbəti bir bizim uğurlu addımımızdır, milli brendimizdir. Prezident İlham Əliyevin göstərişinə əsasən dost mərkəzlərinin sayı artır. Hazırda ölkəmizdə 4 dost mərkəzi fəaliyyət göstərir. Dostun yenilənmiş strateji planına əsasən yaxın vaxtlarda Abşeron rayonunda da növbəti dost mərkəzi açılacaq. Bərdə, Quba, Sumqayıt, Sabirabad və Gəncədə artıq dost mərkəzlərinin yaradılması ilə bağlı müəyyən işlər aparılır. Ümumilikdə 16 dost mərkəzi və 46 dost filialının açılması nəzərdə tutulub. Dost mərkəzlərinin açılması bizim üçün ona görə vacibdir ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin göstərdiyi xidmətlərdən bir pəncərədən yararlana bilirik. Yəni, vaxtımıza qənaət etmiş oluruq. Kredit götürmək istəyirəm. Baydan arayış istədilər mənələn ki, pensiyamı qaba göyə biraz artır yazmışlar, sonra salıblar aşağıya. Ona görə deyilib, dostdan arayış alın. Ala bildiniz arayışı? Ümumiyyətlə, müraciət etmişsiniz dost mərkəzlərinə bundan öncə də? Yox, birinci dəfədir. Necədir, xoşunuza gəldi? Dəbə Allah, sağ olsun. Mənim qızım pensiya işi ilə qədər gəlmişdi. İkinci dəfədir görür. Bir o qardaşı da oğlandı. Çox gözəl qəbul elədi mənim. Bütün lazım sənətləri hamısını yoxladı elədi. Mənim lazım məsləhəti verdi. 57 yaşım var, 4 uşaq. Biri uşaqlıqdan 50 il. İndi mənim pensiya vaxtıma görə onunla müraciət eləmişdim. Çox sağ olsunlar. Oldu məsələniz? Çox gözəl, yüksək səviyyədə. Allah hamımızı xoşbəxt eləsin ki, belə bir şərait yaratmışsınız, süründürməçilik yox, get-gəl yox, eləyirlər. Birinci müraciətiniz idi? Bəli, bəli, birinci müraciətimdir. Çox sağ olun. Əlilliyim bərpa olundu. Allah canlarını sağ eləsin. İkinci qrup onkoloji xəstəyəm. Birinci dəfədir müraciət eləyirsiniz? Yox, gəlib getmişəm, sağ olsunlar. Çox rahatdır. Heç yerə bütün Bakının rayonlarında belə dost mərkəzi təşkil olunsun, cəmiyyət incidilməsin. Pensiyayı əqədər olaraq indi gedirəm, o sosial fonda gedir, yarımı. İşiniz həll oldu bu dost mərkəzi? Yox, hələ olunmayıb, indi gedirəm orada həll olunmalıdır. Gələcəm bir də bura. Birinci dəfədir ümumiyyətlə müraciət edirsiniz? Bəli, bəli. Necədir xidmət? Nəyəmlən, əla. Dost mərkəzlərinin yaradılmasına 2019-cu ilin may ayından başlanılıb. Bütün ölkə yaxın 5 il ərzində dost mərkəzi və xidmətləri ilə tam əhatə ediləcək. İşğaldan azad edilmiş ərazilərdə də dost mərkəzləri yaradılacaq. Bu məqsədlə Dost Qarabağ proqramı qəbul edilib. Dost Agentliyi Prezident İlham Əliyevin məlum fərmanı əsasında yaradılmışdır və 9 avqust 2018-ci ildən faktiki fəaliyyətdədir. İlk mərkəz 9 may 2019-cu ildə təqdim olunmuşdur və hal-hazırda Bakı şəhəri üzrə 4 dost mərkəzi fəaliyyətdədir. Bu mərkəzlər şəhərimizin 10 rayonunu əhatə edir. Bu rayonlar Binəqədi, Nərimanov, Səbail, Yasamal, Qaradağ, Sabunçu, Suraxanı, Nizami rayonları, eyni zamanda Pirallahı və Xəzər rayonlarını əhatə edir. Qeyd eləmək istəyirəm ki, Cənab Prezidentin məlum Naxçıvan səfərindən sonra Cənab Prezident tərəfindən Naxçıvan şəhərində də dost mərkəzinin açılışı ilə bağlı tapşırıq verilmişdir və artıq biz bu istiqamətdə də işlərə başlamışıq və Naxçıvan şəhərində də yaxın zamanlarda artıq dost mərkəzinin layihələndirilməsi və bu istiqamətdə işlərin aparılması gözlənilir. Biz 2020-ci ilin oktyabr-noyabr aylarında Dost Agentliyinin Qarabağ proqramını hazırladıq və yaxın deməli, zamanda bizim Şuşa şəhərimizdə dost mərkəzinin təşkilini planlaşdırırıq. Eyni zamanda
Qarabağ regionu üzrə əsas regional mərkəzin yerləşməsi ilə bağlı bizdə işlər aparılır və burada biz iki yer, yəni Füzuli şəhəri və Cəbrayıl şəhərində bu istiqamət üzrə biz ayrıca bir qərar qəbul edəcəyik. Hazırda hər iki şəhər üzrə qiymətləndirmələr aparılır. Ya Füzuli, ya Cəbrayıl şəhərində regional dost mərkəzinin yerləşməsi də planlaşdırılmış. Dost mərkəzlərində vətəndaşlara 132 xidmət göstərilir. Biz bu barədə dəfələrlə danışmışıq. Həmin xidmətlərdən vətəndaş məmnunluğu isə 97,2%-dir. Bu xidmətlərin siyahısında Əmək və Sosial Müdafiəsi Nazirliyinin fəaliyyət istiqamətlərinə dair araşların verilməsi, məşğulluq istiqaməti üzrə xidmətlərin göstərilməsi, əlillik və sağlamlıq imkanlarının məhdudluğu sahəsində, ünvanlı dövlət sosial yardımı, pensiya müavinət təqaüd istiqamətləri üzrə, əmək münasibətləri, eyni zamanda sosial xidmətlər və yardımcı xidmətlər istiqamətində xidmətlərin göstərilməsi nəzərdə tutulmuşdur. Nəzərinizə çatdırmaq istəyirəm ki, xidmətlər əslində vətəndaşların mərkəzlərə bilavasitə müraciəti və xidmətlərin bilavasitə mərkəzin içərisində göstərilməsi nəzərdə tutulur. Həmçinin mərkəzlərdə özünə xidmət masaları fəaliyyət göstərir ki, burada vətəndaşlar müraciət edərək internetə qoşulmuş kompüterlər vasitəsilə, həmçinin xüsusi quraşdırılmış köşklər vasitəsilə elektron xidmətlərdən yararlana bilirlər. Həm də bununla yanaşı vətəndaşlar mərkəzlərə yaxınlaşmadan çağrı mərkəzinə zəng edərək xidmətləri telefon vasitəsilə də əldə edə bilərlər. Bundan əlavə Nazirliyin Əmək və Sosial Müdafiəsi Nazirliyinin rəsmi internet səhifəsində onlayn chat bölməsi var ki, buradan da vətəndaşlar öz müraciətlərini ünvanlaya və yerindəcə cavablarını ala bilərlər. Həmçinin qeyd etməliyəm ki, Dost Agentliyində Beynəlxalq Standartlaşdırma Təşkilatının ISO-nun 4 istiqaməti üzrə sertifikatının alınması üçün artıq fəaliyyətə başlanılmışdır. Bu istiqamətlər hansıdır? Birinci istiqamət ISO 9001 keyfiyyət standartıdır ki, bu keyfiyyətin idarə etmə sistemlərini əhatə edir. İkincisi ISO 37001 hansı ki, rüşvətxorluğa qarşı idarə etmə sistemləridir. ISO 10002 müştəri məmnuniyyəti, təşkilatlarda şikayətlərin cavablandırılması qaydaları. ISO 26000 bu isə sosial məsuliyyət haqqında təlimatdır. Hansı ki, bu istiqamətdə agentliyin bütün fəaliyyəti idarə etmə sistemləri və iş prosesləri ISO standartlarına uyğunluğu yoxlanılaraq bütün proses tamamlandıqdan sonra sertifikatların alınması üçün müraciət ediləcəkdir. Dost mərkəzlərində könüllülük proqramı da geniş vüsət alıb. Belə ki, indiyə qədər Dost Agentliyinə 32 mindən çox könüllülüklə bağlı müraciət daxil olub. Elə Dost mərkəzlərindən içəri daxil olan kimi bizi də könüllü dostlardan biri qarşılayır. Elə həmin dostlardan birinə yaxınlaşacaq. Salam. Salam, hər vaxtınız xeyir. Adınız Aydın necə? Bu Axundzadə, Azərbaycan Dövlət Pedaqoji Universitetində oxuyuram. Bir aydır ki, Dost Mərkəzində könüllü fəaliyyət göstərirəm. Aha, hazırda nə işlə məşğulsun? Hal-hazırda mərkəzimizə yaxınlaşan vətəndaşlarla onlara göstərilən xidmətdən razı qalıb qalmadıqları barədə sorğu keçirirəm. Bəs ümumi vəziyyət necədir? Razı qalırlarmı? Ümumi vəziyyət razıdırlar və adətən xüsusilə qeyd eləmək istəyirlər ki, sosial agentlərimiz onlarla həm diqqət, həm də qayğı ilə yanaşırlar və bunu xüsusi vurğulayırlar. Aha, bəs könüllülük sənə nə qazandırır? Mən müxtəlif yerlərdə könüllü olmuşam. Düşünürəm ki, xüsusilə pandemiya dövründə vaxtını səmərəli keçirməyin ən yaxşı üsulu könüllü olmaqdır. Ümumiyyətlə, könüllülük eyni zamanda mənə nit qabiliyyətimi yaxşı inkişaf elətdirib, xüsusilə dosta könüllü olmaq, hər yaşdan vətəndaş kateqoriyasından ünsiyyətdə oluruq və bu doğrudan gələcəyimiz üçün çox faydalıdır deyə düşünürəm. Uğurlar sənə. Təşəkkür edirəm, çox sağ olun. Günün müəyyən saatlarında könüllülər üçün müəyyən iclaslar təşkil olunur. Elə hazırda da iclas gedir, səhv etmirəmsə, həmin masaya yaxınlaşacaq. Salam. Salam. Hazırda nə edirsiniz, öyrənmək olar? Hazırda biz qrup layihəsi üzərində çalışırıq. Bizim könüllü dostlarımız 2 aylıq fəaliyyətləri ərzində və fəaliyyətin bitməsinə 2 gün qalmış artıq qrup layihələri üzərində çalışdıqları kimi onları təqdim etməyə başlayırlar. Qrup layihələri müxtəlif istiqamətlər üzrə olur. Onlar beynəlxalq təcrübəni, yerli təcrübəni, o cümlədən problemin strukturu, qoyuluşu və həmçinin könüllü dostlarımızın təkliflərindən və sonda isə icra planından əhatə eləyir. Və bu istiqamətdə isə biz onları qrup layihələrinə nəzərən qiymətləndiririk. Sonda isə hər bir dostumuz 3 müxtəlif kateqoriya əsasında sertifikatla təmin olunurlar. Qrup layihələrinin qiymətləndirməsi bizim qiymətləndirmə alətlərimizdən biridir. Digər qiymətləndirmə alətləri isə bunlar test imtahanlarının həyata keçirilməsi,
keçirilməsi, həmçinin fərdi və yaxud da PR şəhə üzrə qiymətləndirmələr daxildir. Əlavə olaraq qeyd edək ki, Könüllü Dost proqramı 4 alt proqramı əhatə edir. Bunlar Gənc Dost, Gümüşü Dost, Virtual Dost və Korporativ Dost alt proqramlarıdır. Gənc Dost alt proqramına 16-29 yaş aralığı hər bir gənc qoşula bilərlər və qoşulmaq üçün bizim Instagram, Facebook sosial şəbəkələrimizdəki yerləşdirdiyimiz linkdən, yəni keçiddən, qeydiyyatdan keçməklə baş verə bilər. Əlavə olaraq qeyd edim ki, hazırda bizim könüllü Gənc Dost alt proqramına 32.446 nəfərdən çox şəxs müraciət etmişdi. Bunlardan isə 946 nəfəri bizim artıq könüllü dostlarımız sırasına qəbul olmuşlar. Virtual Dost alt proqramı isə bu proqram mərkəzlərə yaxınlaşmadan həyata keçirilən bir alt proqramdır və virtual dost şəklində onlar təlimlərin həyata keçirilməsi, müxtəlif tədbirlərin onlayn şəkildə idarə olunmasında aktiv iştirak etmək və sərələr daxildir. Həmçinin qeyd etmək lazımdır ki, hazırda Dost Agentliyi ilə birlikdə BMT-nin əhali fondu ilə birlikdə Gümüşü İrs təlim kursları həyata keçirilir. Bu bizim virtual dost alt proqramının mikro layihələrindən biridir. Sonuncu alt proqramımız isə korporativ dost alt proqramıdır. Hansı ki bu proqram çərçivəsində dövlət və özəl qurumların, təşkilatların korporativ sosial məsuliyyətli çərçivəsində həyata keçirdiyi layihələr vahid koordinasiyadan idarə olunması səciyyəvi əhəmiyyət daşıyır. Gənc dostlarımız burada müxtəlif fəaliyyətlərlə məşğuldular. Onlar haqqında isə könüllü dostlar özləri daha ətraflı məlumat verəcək. Təşəkkür edirik. Salam dostlar, necəsiz? Çox sağ olun, siz necəsiz? Çox sağ olun. Hazırda nə işlə məşğulsuz? Biz hazırda qrup layihələrini müzakirə edirik Solmaz xanımla birlikdə. Aha, yəni? Onları müzakirə edirik, öz fikirlərimizi deyirik. O da bizə təkliflərini, iradlarını bildirir. Məsələn, sən neçə vaxt artıq könüllüsən dost mərkəzində? Mən artıq bir aydır könüllüyəm. Birinci ayımı tamamlamışam. Bu sənə nə qazandırır? Kollektivlə işləmə bacarığıdır. Yəni, insanlarla daha çox ünsiyyət qurmadır. Boş vaxtları məsələn, evdə boşuna keçmir, burada daha yaxşıdır. Yəni, belə, daha operativ işləyə bilirəm. Tələbəsən yoxsa? Tələbəyəm. Uğurlar sənə. Sən necə? Mən yeni könüllüyəm. Bizim işimiz burada vətəndaşların qarşılanması, növbə sorğusunun keçirilməsi, vətəndaşların müxtəlif istiqamətlərdə pəncərələrə yerləşdirilməsi, bu qədər. Gündəlik olaraq müxtəlif cür insanlarla qarşılaşırsan, müxtəlif xasiyyətli. Çətindirmi sənin üçün? Xeyr, xoşdur. Mən işimi sevirəm. Vətəndaşlara qulluq etməyi sevirəm. Ona görə də könüllü olaraq yazılmışam. Bundan əvvəl hardasa bir könüllü kimi fəaliyyət göstərmişsən yoxsa? Xeyr. Tələbəsən? Yox, bitirmişəm. Uğurlar sənə də. Dost xidmətlərinin bir çoxu e-platforma üzərindən göstərilir və bu işlər genişlənir. Çox yaxın zamanda virtual dost mərkəzi platformasının da hazırlanması nəzərdə tutulub. Bildiyiniz kimi, ötən dövr ərzində ülkədə tətbiq edilən xüsusi karantin rejimi ilə bağlı və dost mərkəzlərində yerində vətəndaş qəbulu ilə bağlı olan məhdudiyyətlər səbəbindən elektron müraciət etmə imkanları təmin edilmişdir ki, bu söz növbəsində distant müraciət etmə imkanı anlamına gəlir. Bu qaydada ümumi olaraq 38 mindən artıq müraciət dost mərkəzləri tərəfindən qəbul edilərək emal edilmişdir. Və distant müraciət etmə imkanlarının inkişaf etdirilməsi istiqamətində fəaliyyətimizin davamı olaraq növbəti 2022-ci ildə virtual dost mərkəzi platformasının hazırlanaraq istifadəyə verilməsi nəzərdə tutulur ki, hesab edirik ki, bu müvafiq istiqamətdə xidmət məkanında bir ilk olaraq da ilk kimi də qiymətləndirilə bilər. İstinad edilən platforma imkanlarından, elektron platforma imkanlarından istifadə etməklə nəinki ölkənin istənilən ərazisində, o cümlədən ölkə hüdudlarından kənar olan belə şəxslər də sərbəst şəkildə, rahat şəkildə dost mərkəzlərinə müraciət etməklə dost xidmətlərindən yararlana biləcəklər. Qeyd edilməlidir ki, virtual dost mərkəzi platformasının imkanları o cümlədən sadə bildiyimiz video zəng formatında müraciət etmə imkanını nəzərdə tutur ki, müasir texnologiyaların tətbiq edilməsi ilə bu imkanlarda eyni zamanda müraciət edən şəxslərin identifikasiyası və ümumi olaraq təhlükəsiz şəkildə məlumat mübadiləsinin aparılması da mümkün hesab edilir. Bu istiqamətdə xidmətlərin yaradılmasına, inkişaf etdirilməsinə, sosial sifarişin mövcudluğu da aparılmış sorğular nəticələri ilə də bir mənalı olaraq təsdiqini tapır.
Dost mərkəzlərinin prezident İlham Əliyevin də dediyi kimi, milli brendə çevrilməsini şərtləndirən 132 xidmətin bir pəncərədən operativ, tam şəffaf və müasir, innovativ əsasda nəzakətli şəkildə təqdim edilməsi vətəndaş məmnunluğuna nail olunmasıdır. Dost mərkəzləri yarandığı gündən bu günə qədər 420 mindən çox vətəndaşa xidmət göstərib. Bu rəqəm isə tez-tez dəyişir, çünki mənzərədən də aydın olduğu kimi dost mərkəzlərinə müraciət edənlərin sayı olduqca çoxdur. Belə, mənim hələlik sizə obyektivdə çatdıracağım məlumatlar bu qədər idi.